Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Əsas yolun düz üstündə, əsas yolla evimizi, 160 nömrəli avtobusla evimizin arası 10 metr məsafədə. Bir gözəl, həyət yanı sahəsi olan, tam təmirli. Həyətinə də rahatlıqla 5-6 maşın yerləşəcək 4 otaqlı evimizin təqdimatına gəlmişik. Bu evimizin çöldən görünüşü. Bir həyət yanı sahəsi sağından, solundan bütün ətrafına keçid etmək mümkündür. Evimizin gördüyünüz kimi kombisinə kimi qazı, işığı, dövlət suyu, hər bir şey var. Evimiz də full təmir olunub. Girərkən belə bir koridor sistemli yerin laminatına kimi bahalı laminat da vurulub. Sağda mətbəx hissəmiz. Burada evimizin belə bir gözəl qonaq otağımız yerləşir. Burada bir yataq otağı. Burada evimizin ikinci yataq otağı. Burada da sanitar sanuzel qovşağı yerləşir. Bahalı aksesuarlarla bir yerdə. Qiymət 107 min manat. Real alıcı inşallah. Çox gözəl endirim olunacaq.